Metronun Azadlıq stansiyasında qadın qatar yoluna düşüb. Milyaz bildirir ki, bu barədə Bakı Metropoliteni GSC-nin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov məlumat verib. O bildirib ki, hadisə 21:54 olub. Belə ki, qatar stansiyaya daxil olanda qadın stansiya yoluna düşüb. Təlimata uyğun dərhal gərginlik çıxarılıb. Tiç çağırılıb. Qadın stansiya yolundan çıxarılıb, saxdır. Hazırda faktla bağlı araşdırma aparılır.